Bilirsiniz, həmin o Rusiya ki, biz üst tutmuşuq Rusiyaya. Necə deyirlər, o Rusiya ki, Ermənistan silahlandırır, silahlandırırdı. Biz yenə Rusiyadan əl çəkməmişik. Təsəvvür edin ki, bizə İskəndər atdılar, dinmədik. Yalancı bir vertolyotu yandırdılar, göydən yer atdılar, onu demədik. Qalıqları yerə düşməmiş, üzr istədik. Bizə raketini, bizə fosforlu raketlər atdılar, ondan sonra kasetli raketlər atdılar, dinmədik. Yenə Rusiyanın əlindən tutduq. Yenə Rusdan necə deyirlər, qarşını diz çökdük. Rusya biz təslimçiliyimizi, Rusya necə deyirlər, öz sadiliyimizi hər dövrdə bildiririk. İndi axırıncı məsələyə mən gəlirəm ki, axırıncı, 3-4 gün bundan qabaq, bəlkə bir həftə bundan qabaq, Xəzərdə bir partlayış oldu. Xəzərdə partlayış olanda dərhal həmin günü Rusiya kanalları dedi ki, Xəzərdə sualtı qayıq partlayıb. Biz nə dedik? Bizdən çıxdı bir nəfər alimdir güya, yetərmişli. O dedi ki, Xəzərdə adalar var, adalarda vulkan olub. Birisi çox təəccüblüdür. Nəsə Rusiya ilə, nəsə Ermənistan ilə bir şey olan kimi dərhal bizdə bir hadisə baş verir. Bizə İskəndərə atdılar, səsimizi çıxartmadıq. Ona görə mən deyirəm ki, bunu bir ay əvvəldən mən xəbərdar eləmişdim. Bu da mənim kanalda çıxış eləmişdim. Kanalda mən demişdim ki, Lavrov gəldi, dedi ki, Будем делать все, чтобы, как вы и подчеркнули, все исходили из того, что военные аспекты закрыты. Сейчас нужно заниматься деталями на земле. Там есть вопросы, касающиеся делимитации, демаркации. Не все просто, но все решаемо. По нашему убеждению, военные эксперты с участием дипломатов могут договориться о взаимоприемлемых развязках. И обменяемся мнением по процессам постконфликтного урегулирования на Горном Карабахе и вокруг него. Мы, кстати, будем всячески готовы поощрять наши компании участвовать в восстановительных работах, которые, в программах, которые вы запланированы. И, конечно же, обменяемся мнениями по более широкой региональной тематике, по каспийским проблемам на основе тех решений, которые позволили подписать конвенцию о правовом статусе Каспия. Və o zaman bizim diplomatlarımızdan heç biri demədi ki, nə məsələdir Xəzərdə. Sonra mən çıxış elədim ondan bir ay sonra. Milləti ayıq salmaq istədim ki və iqtidarı da ayıq salmaq istəyirdim. Bu çıxış eləyirdi Lavrov da sonra birdən məsələ deyir ki, bizim özümüzün də sizlə problemimiz var, Xəzərin problemi. Və o zaman heç bu diplomatlardan biri demədi ki, bizim axı Xəzər 5 yerə bölünübsə, belə deyək ki, Qazaxıstan, İran, Türkmənistan, Azərbaycan və Rusiya. Qazaxıstanla mənim heç bir problemim yoxdur. Türkmənistanla biraz problem var idi, artıq yoluna qoyulmaq üzrədir. İranla problem var, amma səninlə mənim problemim yoxdur. Hansı problemdir? Xahiş edirəm Lavrov, onu dinən. Burada iki şey anlaşıldı, mən iki məsələni başa düşdüm. Ya Lavrov artıq ayıqlığını itirib, sayıqlığını itirib və yaxud da Lavrov bizim diplomatlar diplomat saymırdı. Nə istəsəm deyə bilərəm. Çünki bu sualı buna vermədilər. Bilirsiniz, bəzən çıxırlar televizora, sosial şəbəkələrə, politoloqlar, ondan sonra siyasi rəhbər, siyasi partilərin rəhbərləri danışırlar. Bilirsiniz, elə danışırlar ki, nə şiş yansın, nə kebab. Nə qahınla qahmıxa vururlar. Yox, bilirsiniz, bu onların sənəti deyil də, diplomatiya. Onu mən sənətim dedi, ömrümün çox hissəsini buna həsr eləmişəm deyək. Kim nə danışırsa, dərhal havadan tuturam. Mən havada aldım ki, Lavrov bizə mesaj atdı ki, Xəzərdə bizim problemimiz var, sizlə problemimiz var. Və bizim diplomatlar ki, oturmuşlar prezidentin yanında, sağında, solunda. Onların heç biri demədi ki, bu nə məsələdir, nə problem? İndi necə oldu Lavrov bu sözü deyəndən bir ay sonra partlayış oldu. Axı, mən bunu demişdim bir ay əvvəl sizə. Biz ona görə deyirəm, peşəkarlar yoxdur ətrafınızda. Hamısı qeyri-peşəkarlardır. Qeyri-peşəkarlar da bugünkü iqtidarı əl verir. Çünki bunların düşüncəsi yoxdur. Bunlar bilmirlər, işi bilmirlər. Burada Rusiya deyir ki, sualtı qayıq partlayıb, biz deyirik ki, yox partlamayır. Və ikinci bir sual çıxır meydana. Nə vaxta qədər biz Rusun bizə elədiklərini, iblisliklərini örtbasır eləyəcəyik? Nə vaxta qədər?